Saatlıda 8 məktəbli və bir müəllim mikroavtobusda dəm qazından zəhərlənib. Hadisə Saatlının Qaranuru kəndində baş verib. Məktəbləri dərsə aparan mikroavtobusda qaz sızması baş verib. Şagirdlərin yaxınları bildirirlər ki, Qaranuru kəndində orta məktəb təmirat dayandığından məktəblər qonşu kənd olan Fətəli kənd orta məktəbinə xüsusi olaraq onlar üçün ayrılmış avtobuslarda dərsə gedirlərmiş. Bizim Qaranuru orta məktəbi təmirat dayandığı üçün Fətəli kənd məktəbinə gündəlik Nazirlik tərəfindən yüksək səviyyədə avtobuslar ayrılıb, onlarla gedirlər. İndi valla nə deyim mən, məncə səhlənkarlıq ucbatından maşına qaz sızma olub, yəqin ki, yanacağı yaxşı yandırmayıb, yəndəsə olub, ondan uşaqların bir qismi qismən zəhərləniblər. Neçə nəfər olub maşında? Avtobusda təxminən latlı, mikro avtobusu, o sprint yerlərdəndir. Haradasa onlar da bir 15-16 nəfər. Neçə sinif şagirdləri var? 4-cü sinif şagirdləri. Sizin uşağın neçə sinif? Mən uşağım, nəvəmdir, 4-cü sinif uşağım. Necədir indi vəziyyət? İndi laf əla. Nəvəmdir. Avtobusda olub, xəbərim yoxdur, bilmirəm. Mənə zəng gəlib, gəlmişəm bura. Köçürsüz. Yaxşıdır indi. Hər gün gedirlər Qaranur məktəbindən Fətəli kəndə gedir. Bilmirəm, məktəb bu açılandan elə gedir də, bizim məktəb işləmir. Məktəbimiz təmirə getdiyinə görə qonşu kəndin məktəbində bugünkü günü dərslər gedir. İki simin aparırıq. Tezdən ibtidai siniflərdir, gün ortadan sonra yuxarı siniflərdir. Bugünkü gündə hal-hazırda ibtidai siniflərimizin 4-cü sinifləridir. Təbibdən bildirilib ki, dekabrın 18-də saat 11:00 radələrində Saatlı rayon mərkəzi xəstəxanasının təcili tibbi yardım şöbəsinə 9 nəfər yerləşdirilib. Onlara dəqiqləşdirilməmiş dəm qazı zəhərlənməsi diaqnozu qoyulub. Saat 11 radələrində xəstəxanamıza çağırış olub. 11:20 radələrində xəstələr, yəni uşaqlar kütləvi zəhərlənmə ilə bağlı çağırış olmuşdur. Uşaqlar 8 nəfər uşaq, biri 5-ci sinif şagirdi olmaqla 4 qalan 4-cü sinif şagirdi olmaqla şöbəyə yerləşdirilib. Bir nəfər də müəllim yerləşdirilib. Hal-hazırda vəziyyətləri stabil olaraq qalır. Faktla bağlı araşdırma aparılır. Əlibəy Zeynallı, Fuad Sadıqov, Elçin Həsənov, APA TV.